Dövlət yol polis cərimələrini ödəmək üçün tətbiq AsanPay. Azərselin təqdimatında Tech Tips rubrikasını izləyirsiniz. AsanPay-ə smartfonlar vasitəsilə daxil olmaq üçün qeydiyyat prosesi çox sadədir. Şəxsiyyət vəsiqənizin sağ alt küncündə yerləşən FIN kodu və mobil nömrənizi qeydiyyat bölməsinə daxil edirsiniz. Daha sonra nömrənizə mesaj vasitəsilə gələn 6 rəqəmli təsdiq kodunu göstərilən ekrana yazıb, ardınca hesabınız üçün özünüzə məxsus parolu 2 dəfə qeyd etdikdən sonra qeydiyyat prosesini bitirirsiniz. Daha sonra hesabınıza FIN kod və parol və ya nömrəniz və parol kombinasiyalarını daxil edərək daxil olursunuz. Hesabınıza daxil olduqdan sonra elə ilk ekrandaca dövlət yol polis cərimə balları və cərimələr göstərilir. Burada həm də adınıza qeydiyyatda olan nəqliyyat vasitələrinə aid texniki baxış talonu ilə bağlı məlumatları da öyrənə bilərsiniz. Tətbiqdə ödənişi yerinə yetirmək üçün cərimənin üzərindəki ödə düyməsinə basmaq və təklif edilən ödəmə üsullarından birini seçərək prosesi tamamlamaq mümkündür. Əlavə olaraq, ətraflı məlumat bölməsinə daxil olaraq, inzibati xəta haqqında ətraflı məlumat, cərimənin məbləği və inzibati xətanın baş vermə anına aid foto və videoları da görə bilərsiniz. Daha çox faydalı və maraqlı tətbiqlərdən xəbərdar olmaq üçün YouTube kanalımıza abunə olmağı, bildirişləri açmağı və bizi Instagramda izləməyi unutmayın. Hey, bir də salam. Sağda gördüyün bu videoda sənə maraqlı ola bilər. Məncə mütləq izləməlisən. Kanala abunə olmaq isə yaddan çıxartmaq olmaz.